Azərbaycan şəxsiyyətinə salam. Bir qayda olaraq azad edilmiş ərazilər barəsində danışanda şəxsən niyə görsə mənim yadıma həmişə əkinçilik, aqrar sektor yadıma düşür və bu başa düşüləndir. Nəzərə almaq lazımdır ki, bizim işğaldan azad olunmuş ərazilərdə 1000-10000 bəlkə də hektarlarla, hər halda dəqiq rəqəmi deyə bilmərəm, amma ərazilərimiz var ki, onlar bizi gözləyir və biz bir qayda olaraq orada işləməliyik. Nəzərə almaq lazımdır ki, eyni zamanda artıq yaz gəlir və Azərbaycanın özündə də aqrar istiqamətdə aparılacaq işlər də çox böyük, geniş sahələri əhatə edəcək. Niyə belə deyirəm? Yenə də məndə belə təəssürat var ki, qələbə, hətta aqrar sektorda belə bizim yeni nəfəslə, yeni formada işləməyimizə sövq edir. Yaddan çıxarmaq lazım deyil ki, hər halda biz suvarma ilə bağlı olan müəyyən məqamlar barədə danışırdıq, amma işğaldan azad olunan ərazilərin də sularından istifadə eləmək imkanlarımız var. Bir sözlə, məhz kənd təsərrüfatı sektorunda bizim bu ildən etibarən görəcəyimiz işlər heç də az deyil. Daha çox maraqlı, daha çox hər halda əkin istiqamətində məhsuldarlığın artırılması ilə bağlı görəcəyimiz işlər var. Bu istiqamətdə danışmaq niyyətim var. Ona görə də real intervyuda Kənd Təsərrüfatı Nazirliyinin bitkiçilik şöbəsinin müdür müavini Rəfail Mahmudov qonağımızdır. Rəfail müəllim, hər vaxtınız xeyir, xoş gəlmiş. Sağ olun. Bayramınız mübarək. Rəfail müəllim, yaz gəldi. İşlər birazdan başlayacaq və bir qayda olaraq Azərbaycanın özündə kənd təsərrüfatı sektorunda işlər həmişə qaydasına maşallah gedir. Amma bu il mənim üçün hər halda xüsusi bir ildir. Qələbənin özü sanki ikinci bir nəfəs verir və bunun müqabilində məndə belə təəssürat yaranır ki, məhz kənd təsərrüfatı sektorunda işlərimiz olmazın kimi yaxşı getməlidir. Çox sağ olun dəvətinizə görə. Bu Novruz bayramı ərəfəsində bizim bu görüşümüzün təşkil olunmağı, yəni bu torpağın oyanışı ilə əlaqədardır. Biliriz ki, torpaq çərşənbəsi, o deməkcə torpaq artıq oyanmışdır. Yəni biz hazır olmalıyıq bu torpağın oyanışına və onun üzərində aparılacaq, görüləcək işlərimizi biz qabaqcadan planlaşdırmışıq, tədbirlər planı hazırlanmışdır. Və artıq Azərbaycanın bir çox bölgələrində bu işlər həyata keçirməyə başlayır. O cümlədən də işğal altından azad olunmuş ərazilərimizdə. Qeyd etdiyiniz kimi artıq hamı kimi bizim də Kənd Təsərrüfatı Nazirliyi olaraq üzərimizə böyük bir yük var ki, bu işğaldan azad olunmuş torpaqları biz artıq becərməyə başlamalıyıq. Çünki torpaq gözləmir, bu artıq 3-4 aydan çoxdur ki, biz işğaldan azad olmuş torpaqlar artıq bizi gözləyir, biz onun üzərində öz tədbirlərimizi görməyə başlamalıyıq. Qeyd edim ki, artıq payızdan, artıq torpaq işğaldan azad olunandan sonra harada mümkündür, orada payızlıq əkinlərin səhvini aparılmışdır. Qeyd etmək istəyirəm ki, payızda taxıl əkini 7000 hektara yaxın bu işğaldan azad olunan, hansı ki minalardan təmizlənmiş və minalanmamış ərazilər olan yerlərdə mümkün qədər biz yazı gözləmədən və orada payızda taxıl səhvini 7000 hektardan artıq taxıl səhvini aparılmışdır və çıxış da alınmışdır. Möhtərəm Prezidentimizin də iştirakı ilə o televiziya kanalları vasitəsilə də göstərilmişdir. Yəni biz bunu yazı gözləmədən bu işlərin təşkil olunmasının təbliğatına başladıq və bu işlər artıq yerinə getirilmişdir. İndi qarşıda bizi yazlıq əkinlər gözləyir. Yəni yazlıq əkinlər biz harada mümkündür işğal altında olan ərazilərdə orada yəni planlaşma işləri gedir. Yazlıq əkinlər deyəndə Azərbaycanda əsasən yazlıq əkinlər pambıqdır. 100000 hektardan artıq sahədə əkilir. Ondan sonra gəlir bizim şəkər çoğundurudur. 6000 hektardan artıq əkiləcək. Çəltik əkinlərimiz 3000-dən çox. Tütün əkini 5000 hektardan çox Azərbaycanda əkin sahəsini planlaşdırılmışdır əkin nəzərdə. Bunların bir hissəsinin siz qeyd edirsiniz, əsasən işğal altında harada mümkündür əkilməsini, planlaşdırılmasını necə etmək lazımdır, necə başlamaq lazımdır. Bunun üçün Kənd Təsərrüfatı Nazirliyi, digər nazirliklər və komitələr və aidiyyəti qurumlarla birgə geniş tədbirlər planı hazırlamışdır. Bu tədbirlər planının əsas məqsədi birinci minalardan təmizlənmiş ərazilərin müəyyən edilməsi ki, hansı bitkilərin burada əkilməsi mümkündür. Bundan sonra bu əkin sahələrinin təyinatına görə aydınlaşdırılması.
Yəni əkinə yararlı sahələr, örüş sahələri, biçənə sahələri, bunların bir kateqoriyaya görə müəyyənləşdirilməsi. Çünki bunları etmədən biz kör təbii şəkildə bu yazıq bitkilərin, əkinlərin üçün tövsiyələrin verilməsi düzgün olmazdı. Buna görə də bu 1980-ci ilin son statistikasına əsasən bu işğaldan azad olunmuş ərazilərdəki hansı ki bu 7 rayonun biz kənd təsərrüfatının analizini təhlil aparılmış nazirlikdə və müəyyən edilmişdi bu ərazilərdə pambıq da əkilmişdi, tütün də əkilib, üzüm sahələri geniş olub, taxıl sahələri müəyyən hissəsi. Yəni bunun təxminən 50 min hektardan çoxu əkin altında olmuşdur. İndi bu əkin altında olan torpaqların indi son bu 30 ilə yaxın bir müddətdə deqradasiya olunması, yəni əkilməməsi, torpağın öz münbitliyini necə qoruması, nə hala düşməsi artıq növbəti addımlarda tədqiqat obyektidir ki, yəni bunları biz nə hala düşmüş, bunlarda hansı münbit qalmışdır və bunları necə münbitləşmək olar. Bunun üçün qarşıda çox böyük bizim tədbirlər, planlarımız var. Yəni bu ərazilərdə kənd təsərrüfatının inkişaf etdirilməsi ilə əlaqədar. Bir sevindirici halıdır ki, bu payızda bu əkin sahəsinin bir hissəsi artıq əkildi. Və indi bu yazlıq əkinlərdən, mənim son məlumata görə, şəkər çuğundurunun bir hissəsinin artıq səpinib başlanmışdır. Füzulinin bir hissəsində, bu Ağdam rayonunun bir hissəsində, hansı ki işğaldan azad olunmuş hissəsində, artıq şəkər çuğundurunun müəyyən əkin sahəsi yaranmışdır ki, harada ki mümkündür, o başlamışdır. Və burada digər yazlıq bitkilərin əkin üçün də planlaşma gedir. Biz bunu qabaqlamaq istəmirik hadisələri, çünki burada səhvə yol vermədən Möhtərəm Prezidentimiz də qeyd etdiyi kimi planlaşma, təchizat, təminat, bütün minalarda ərazilərin təmizlənməsi həyata keçdikcə bu hadisələr davam etdiriləcəkdir. Bu əlavə mənim həddən artıq çoxdur. Mənə düzdə hər halda ilkin olaraq biz işğaldan azad olmuş ərazilər barədə danışdıq, amma Azərbaycanın öz konkret əraziləri də var ki, orada da məhz yazlıq əkinlə bağlı artıq start verilib, səhv eləmirəmsə. Ölkənin öz ərazisində olan, Qarabağ ərazisini hələlik qoyuram bir kənara, digər əraziləri nəzərdə tuturam mən, orada gedən işlər mənə çox maraqlıdır. İşğal altında olan ərazilərdən bir də əlavə edeyim ki, deməli, bilirsiniz ki, bu da qlobal istiləşmə gedir dünyada, o cümlədən həyə su çatışmamazlığı əsas ön planda olan bir məsələdir. Hansı ki, bu istir yazıq, istir payızıq bitkilər üçün bu əsas həll edici bir faktordur. Bu işğalda azad edilmiş ərazidə Xudafərin su anbarının, su qovşanının, su anbarının olması və bizə imkan verəcək ki, əlavə suvarma ərazilərimizdə su təminatını yaxşılaşdıraq. Bu da əlavə məhsul deməkdir. Bu sərsək su anbarından, su qovşanından toplanan suvarma sistemləri üçün olan Tərtər çayı vasitəsilə Bərdəyə qədər əhatə edəcək burada təxminən 10 minədən çox ərazini əhatə edən bir suvarma sistemləri qurulacaq. Buna görə də bu ərazi əsasən xırda çaylardan ibarət yerlər də var burada. Ondan sonra dediyim kimi iki böyük su anbarımız var və bu bizə imkan verəcək ki, işğaldan azad olmuş ərazilərdə bu kənd təsərrüfat məhsullarının istehsalının həcmini artıraq. Yəni hansı ki, bunu istehsalını etmək olar, amma həcmini gəlib bir su ilə suvarma sistemlərinin, suvarma irrigasiya sistemlərinin qurulması vasitəsilə bunu əsasən təmin edəcəyik, təmin olunacaqdır. Bunun üçün də böyük bir meliorativ planlar hazırlanmışdır ki, hansı ki bu suvarma sistemlərinin qurulması bu əmək tutumlu bir maliyyə tutumlu bir işdir. Amma bunun üçün bundan başlanılmalıdır ki, artıq başlanmışdır da. Birisi su qovuşanda böyük indi su anbarı var. Artıq mən bu yaxında Tərtər Bərdə bölgəsində olmuşam. Orada da insanlar bu suyun gəlməsini çox bir səbirsizlə gözləyirlər ki, bundan suvarma sistemlərinin qurulması, əkin sahələri, məhsuldarlığın artırılması böyük bir məhsul bolluğunun yaradılmasına səbəb olacaqdır. Yəni, bu son illərdə bizim su təminatımız hesab edilmiş işğaldaydı.
Bizim biz təkcə torpaqlarımızı azad eləməklə bərabər biz su təminatımızı da işğaldan suyumuzu da azad eləmişik. Yəni bu ilk baxışda belə görsənməsə də amma görürsünüz möhtərəm prezidentimiz həmişə vurğulayır bu su qovşanın sisteminin orada artıq meliorativ tədbirlərin görülməsi üçün nasos xanaların tikilməsi. Bu böyük bir stimuldur bir kənd zəhmətkeşləri üçün məhsullarını artıq qoruyacaq bir sistem var ki, yəni bu su artıq Xudafərin su anbarı, su qovuşan su anbarı artıq təminatımıza imkan verəcək ki, bu ərazilərdə daha çox məhsul alaq. Və indi qayıdırıq məhz həmin o dediyim məqamı. Qarabağdan bu tərəfə, xəritə ilə baxanda sağa. Azərbaycanda bilirsiniz ki, əsas payızlıq taxıl əkinləri həyata keçirilir. Əsas bizim məhsul istehsalımız bu yazlıq bitkilərin üzərində də qurulmuşdur. Və bunun dediyim kimi əsas bu 100 min hektarda yaxın ərazidə pambıq əkinləri nəzərdə tutulmuşdur. Bu Azərbaycanın 20 rayonunu əhatə edən bir prosesdir. Bunun üçün artıq demək olar ki, bütün əkin sahələri 100 min əkin hektar sahə şumlanmış. Onun 60-70%-ində artıq arat işləri həyata keçirilmiş və səpin üçünün adına köbrə təminatı, toxum təminatı artıq şirkətlər tərəfindən təmin edilmişdir. Bu pambıq əkinlər əsasən bizə aprel ayının bu ikinci yarısından başlayaraq həyata keçirməyə başlayacaq. Bununla əlaqədar monitorinqlər aparılmış və əsas bu şirkətlər böyük pambıq şirkətləri tərəfindən həyata keçirilir. Elə bir nədir burada mani olan bir amil yoxdur. Bu rayonlarda dediyim kimi 20 rayondur. Bunun hamısında təchizat, təminat və fermerlərlə müqavilələr bağlanmışdır. Bu yazlıq əkinlərin aparılması ilə əlaqədar qeyd edeyim ki, əsasən bu dizel yanacağın qiymətinin artması ilə əlaqədar olaraq biraz narahatçılıq vardı. Bununla əlaqədar olaraq Kənd Təsərrüfatı Nazirinin Aqrar Subsidiyalar Şurası yenidən baxmış subsidiya qaydalarına və subsidiyaların məbləğini artırmışdır. Əsasən bu şəkər çoxunduru üçün 50 manat artırılmış. Bu hektar hesabı hektar, hər hektara əlavə olaraq 50 manat. Taxıl əkinlərində yazılı payızlı taxıl əkinləri üçün 20 hektara qədər olan əsasən kiçik fermerlərə 40 manata qədər əlavə vəsait nəzərdə tutulmuş. 20 hektardan çox olan iri təsərrüfatlara 20 manat nəzərdə tutulmuşdur. Bu məbləğlər dediyim məbləğlərdə hamısı bu aqrotexniki tədbirlərin həyata keçirilməsi üçün texnikanın işlənməsi zamanı sərf olan dizel yanacağının sərfiyyatına uyğun olaraq müəyyən edilmişdir ki, artıq bundan sonra bu subsidiyaların artıq ödənişinə başlanmışdır ki, həm yazlıq, həm payızlıq əkinlər üçün artıq 225 mindən artıq bu bayramdan qabağa qədər fermerə, torpaq mülkiyyətçisinə ödəniş həyata keçirilmişdir və tədricən də indi bayramdan sonra da bunlar həyata keçirməyə başlayacaqdır. Və subsidiyada yeni bir qaydalar əsasən bilir ki, məhsul istehsalı siz yazdıq, siz payızlıq əkinlərdə mineral kürələrinin təminatından asılıdır. Yəni, əvvəllər belə bir qaydalar vardı ki, fermerlər kürələrin 30%-ni aldığı kürələrin maya dəyərinin 30%-ni özü nəqd şəkildə ödəməli idi. Artıq o qayda aradan götürülüb, fermer kartından istifadə edə bilər, torpaq mülkiyyəti tam kürənin dəyərini oradan ödəyə bilərlər. Artıq bu böyük bir fərəh hissi ilə qarşılanmışdır fermerlər tərəfindən və kübrə satışı artıq kütləvi şəkildə səyyar təşkil olunmasa təşkil edilmişdir. İstəyir Aqrar Servis, ASİCI, Kənd Təsərrüfatı Naziri müəssisəsi, istərsə də digər kübrə təchizatı şirkətləri tərəfindən artıq səyyar satışlar həyata keçirməyə başlamışdı ki, bu da onun hələ qədər ki, uzqar bir kənddə olan fermer rayon mərkəzindən gəlib kübə alması üçün, özü üçün yəni bir ton, yarım ton alması uzaq və həm bir məsafə edəm də bunun üçün bir xərc lazımdır. Artıq o problem də aradan qaldırılmağa başlamışdı. Səyyar satışların kübrəsə genişlənməsinə başlamışdır. Təkcə bizim Aqrar Servis ASİCI yox, digər şirkətlərdə artıq rəqabət yaranmışdır bazarda. Yerində hətta yerində. Artıq
burada bir rəqabət sistemi yaranmışdır. Əvvəl biz axtarırdıq, fermer axtarırdı kübrəsatan, kübrəsatan fermeri axtarır. Artıq ki, yəni bunun artıq kübrəsi var, fermerin qapısına qədər özü gedib çıxır ki, artıq o vaxtda indi gedəndə də bir problem vardı ki, bunun bir hissəsini nəqd ödəməli idi. Fermerin cibində pul olmazdı, evində pul olmazdı. Artıq buna ehtiyacı yoxdur. Əgər fermerin kartında pul varsa, bunu ödəyəcək. Bugün fermerlərin bir hissəsinin biraz narazılığı var ki, dediyim kimi, o hər halı tam hamısına subsidiyalar ödənilmir, hissə-hissə ödənilir bank vasitəsilə. Onunla da əlaqədar tədbirlər həyata keçirilmişdir ki, qabaqcada müqavilə bağlanmadan, dəyəri ödənilmədən şirkətlər fermerlərə kübrələri satırlar və sonra bu fermer kartında pul olduqca bu ödənilir. Bunun da gecikməsinin bir səbəbi var ki, indi 450 mindən yuxarı torpaq mülkiyyətçisi fermer var ki, hansı ki fermer kartına vəsait ödənməlidir. Bunların bir monitorinqləri keçirilir. Onlar torpaq əkindən sonra bəyan edirlər ki, nə qədər kibirlər, hansı bitkiyə kibirlər. Çünki hər bitkidən asılı olaraq subsidiya miqdarı müxtəlif olduğuna görə bu əkindən sonra bəyan edilən yerlərin monitorinqləri təşkil olunur. Kənd təsərrüfat nazirliyinin Aqrar Kredit İnkişaf Agentliyi tərəfindən, çünki pul onlar ödədiklərinə görə monitorinqlər təşkil edir. Bu monitorinqlər müəyyən bir müddət götürür ki, yəni yoxlansın, dəqiqləşsin ki, yəni bunun əkini burada həqiqətən var, koordinatları müəyyən edilir və bundan sonra vəsait ödənilir. Yəni mən bunu belə xırdalıqla deyirəm, bəzi fermerlərimiz narahatdırlar ki, nədir bizim bəzi fermerin pulu keçib bizimki keçməyib. Yəni bunlar da yəqin ki, bu bayram günləri bankların biraz işləməməyə, biraz aranı ara verdi. Fasilə yarandı. Yəni ki, bayramdan sonra bunlar hamısı davam edəcəkdir. Hər halda mən sizin danışdıqlarınıza qulaq asıram və məndə yenə də torpağa qayıdıb kənd təsərrüfatı sektorunda çalışmaq həvəsi yaranır. Amma mən belə başa düşürəm ki, həqiqətən də bu il bizim həqiqətən də kənd təsərrüfatı sektorunda dönüş bir ilimizdir. Dönüş ilidir, artıq bir siz yox, çox adamlar müraciət edir, artıq layihələrlə, nəbnlə burada iştirak edin. Amma yada saxlayan ki, torpağın özünü 30 il bundan qabaq bir orada işğaldan azad olacaq, özünün sahibi vardı. Yəni onların da ora dönüşü müəyyən bir mərhələ, müəyyən bir vaxt zaman keçəndən sonra bir yaxud əvvəl, çıxışımın əvvəldə dediyim kimi, yəni bu torpaqların təyinatına görə bölünməsi, əkin təyinatlı, ölüş, biçənək olan sonra bunların pay torpaqlarının müəyyən edilməsi müəyyən bir vaxt götürəcək. Amma biz bunu gözləmədən harada mümkündür, imkan olan şirkətlər tərəfindən bunlar əkildi ki, yer boş qalmasın. Torpaq əkib becərənəndir. Biz bunu indi işğaldan azad etsək də, bunu əkib becərməsək, bu artıq tam demək olmaz, biz onu əldə etdik. Mütləq onu əkib becərmək lazımdır. Mən minnətdaram sizə Rəfail müəllim. Çox sağ olun, uğurlar sizə. Minnətdaram. Sağ olun. Qulaq asıram və qulaq asdıqca da yenə də həqiqətən də təşəkkür edirəm. Məndə belə təəssürat yanır ki, nə var ya Bakıda? Əslində qalsa kənd təsərrüfatı istiqamətində fermer üçün elə şərait yaradılır ki, strategiyasını düzgün qura bilən hər bir fermer yaxşı torpaq sayəsi və yaxşı iş bacarığı varsa sözün əsl mənasında qazana bilər. Həm özü qazana bilər, həm də ki, öz ölkəsinə qazandıra bilər. Bunu bacarırıq və bundan elə bu ildən etibarən də çox gözəl formada istifadə eləmək lazımdır. Salamat qalın, əsas oldu. İdman xəbərlərini Greenville Residence